Məsələ 2. İnkubatorda ördək və hind toyuğu yumurtasından cücə çıxartma müddəti 28 gündür. Toyuq yumurtasından cücə çıxartma vaxtı ördək və hind toyuğunkunun 7-də 4 hissəsindən 5 gün, qazınkı isə toyuğunkunun 7-də 6 hissəsindən 12 gün artıqdır. İnkubatorda qaz yumurtasından cücə neçə günə çıxar? Həlli. Deməli, məsələnin şərtinə görə ördək və hind toyuğunun yumurtasından inkubatorda cücə 28 günə çıxır. Toyuğunkunda toyuğunku 28 günün 7-də 4 hissəsi, 28 vuraq 7-də 4 üstə gəl 5 günə çıxar toyuqda. Onda ixtisarı 4 də 4 16 üstə gəl 5 bərabərdir 21 günə. Deməli, toyuq yumurtasından cücə inkubatorda 21 günə çıxar. Və məsələdə deyilir ki, qazınkı isə toyuğunkunun 7-də 6 hissəsindən 12 gün artıq müddətə çıxar. Deməli, 7-də 6 qazda olacaq, qaz yumurtasında. 7-də 6 vuraq toyuğun yumurtasından cücə çıxma müddəti 21 gündür, 21. Üstə gəl 12 gün artıq. Üstə gəl 12. Və ixtisar apardıq 3, 18 üstə gəl 12. Bu da bərabərdir 30 günə. Beləliklə məsələnin cavabı inkubatorda qaz yumurtasından cücə 30 günə çıxar.